Salam. 2020-ci ilin son günlərini yaşayırıq. Azərbaycan tarixində bir çox şərəfli və unudulmaz anlar olub. Amma bugün Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun zəfərləri, torpaqlarımızın işğaldan azad edilməsi dövlətçilik tariximizdə xüsusi əhəmiyyətə malikdir. Hər bir Azərbaycan vətəndaşı çox xoşbəxtdir ki, bu tarixi şərəfli anlara şahidlik edir. Sözün əsl mənasında möhtəşəm tarixi günlər yaşayır. Mövzumuz birliyimizdir. Qonağım isə xalqına, millətinə dərin sevgi ilə yanaşan Vətəndaş Həmrəyliyi Partiyasının sədri, xalq şairi, millətvəkili Sabir Rüstəmxanlıdır. Sabir məm, xoş gəlmişsiniz studiyamıza. Təşəkkür edirəm. Siz bir yazıcı publisist kimi 2020-ci ilə Azərbaycan tarixində, yəni Azərbaycan üçün necə xarakteriz edərdiniz? Şübhəsiz ən gözəl sözlərlə, belə deyim ki, mümkün olan bütün müsbət enerji daşıyan bütün gözəl sözlərlə 2020 hər halda bizim tariximizin çox parlaq səhifələrindən biridir. Amma bu barədə danışmazdan öncə mən istəyirdim ilimiz sona yaxınlaşırkən bir neçə gün qalır. Dekabrın 31-i bilirsiniz, Dünya Azərbaycanlıların Həmrəyli günüdür. 32 ildir artıq bu Həmrəyli sərhəd hərəkatından başlayaraq Həmrəyli qeyd olunur. Əvvəl Naxçıvanda rəsmən, sonra Bakıda rəsmən bu Dünya Azərbaycanlıların Həmrəyli günü qəbul olundu. Və indi dünyada yaşayan bütün Azərbaycanlılar bəlkə yeni ildən daha ciddi şəkildə, möhtəşəm şəkildə, təqvim ilindən daha ciddi bu bayramı qeyd edirlər. Bu il inanıram ki, daha deməli, şən uvqatla qeyd edəcəklər. Hamını təbrik eləmək istəyirəm və sevinirəm ki, 2020-nin həm təqvim ilini, həm də ki, Dünya Azərbaycanlıların Həmrəyli bayramını belə gözəl əhval-ruhiyyə ilə qarşılayırıq. Əlbəttə, indi mən nə qədər təbii ki, müsbət belə payız hadisələrinin 44 günlük müharibədən doğan xoş sözlər desəm də, amma İl kifayət qədər mürəkkəb bir ildir, çox ağır bir ildir. Bunu heç kim inkar edə bilməz. Çünki ilin əvvəlində bir yana ümumiyyətlə dünyada gedən ümumi iqtisadi böhran, bütün ölkələr bundan təsirlənir, heç kim kənarda qala bilməz. Az təsirlənənlərdən biri Azərbaycandır, amma hər halda bizə də təsir edir. Çünki bizim təbii ehtiyatlarımız çoxdur və bu, bizi bir çox bəlalardan xilas edir. Buna baxmayaraq, bizim də iqtisadiyyatımız təsirlənir və 2020-ci ildə də bu belə oldu. Bir yandan da bütün dünyanı bürüyən bir tazlı virus faciəsi ki, bundan kənarda qalmaq mümkün deyil. Hərə bir, deyək ki, buna yozum verir. Amma hər halda faktu odur ki, bugün bu dünyada var, hər yerdə var. Azərbaycanda da gözümüzün qabağında biz çox tanıdığımız insanlar da yoluxublar, ölənlər var və s. Deməli, koronavirus dünyanı fəlakətə aparır. Bir yandan da yay aylarından başlayaraq ermənilərin işğalçı bir ölkənin rəhbərliyi tərəfindən bir-birinin dalınca hayasız bəyanatlar eşidirik. Əvvəlcə Tovuz hadisələri, sonra deyək ki, Paşinyanın Qarabağ Ermənistandır deməsi, sonra dalınca haradasa başqa bir ölkədə yeni torpaqlar üçün yeni savaş iddiası və s. Bunlar hamısı Azərbaycan bu ilin son dərəcə belə qaramat bir havasını yaratmışdı və Azərbaycan həmin hava ilə daxilən boğulurdu, içindən boğulurdu. Psixoloji bir gərginlik, bütün millətin əsəblərini sınağa, tarıma çəkən bir gərginlik vardı. Amma birdən Azərbaycan prezidentinin bir qətiyyəti addımı və ermənilərin hücum istəyinə əks hücum əməliyyatı və 44 gün ərzində bu əməliyyatın başa çatması, bu deməli, həm müharibə olaraq dünyada çox bənzəri az olan müharibə idi, az sayılı müharibələrdən biridir ki, belə qısa müddətdə qurtardı, həm də belə bir parlaq qələbə ilə qurtardı, həm də deyək ki, bu qədər dünya tərəfindən dəstəklənən bir ölkənin
30 ildə orada qurduğu istehkamlar, oradakı bütün yaratdığı hərbi müqavimət, hərbi texnika falan nə, bunların hamısı birdən-birə Azərbaycanın deyək ki, cavan ordusu, əslində gənc ordusu tərəfindən darmadağın edildi. Bu çox böyük bir hadisə idi. Ona görə də koronavirus bir sıra ölkələri il boyu uçurma apardı. Amma Azərbaycan, məncə, deməli ki, Azərbaycanın qətiyyətli addımı və prezidentin qətiyyətli addımı Azərbaycanı nəinki pandemiyadan xilas elədi, həm də qələbiyə apardı, qələbiyə gətirdi, çıxartdı. Bu ilin ümumi mənzərəsi budur. Bir tərəfdən uçurma aparan bir xəstəlik, bir yandan da həm o uçurumdan, həm də 30 illik deməli, aşağılanmaq duyğusundan keçərək millətin birdən-birə öz gücünü dərk eləməsi. Bu çox, çox böyük bir tarix hadisə idi. Demək ki, tam zamanında bizim belə deyək də zəfərə, qələbəyə susadığımız, acıdığımız bir zamanda zəfər gəldi. Və eyni zamanda prezidentin qətiyyəti, çıxışlar, əminlik, yəni burdan gələn enerji mükəmməl əvəz olunmaz idi də bu tweetlər, insanların, xalqın, millətin oturub o tweetləri gözləməsi. Mən istəyərdim ki, biraz da bu haqda danışaq. Yox, təbii ki, orada enerji biraz qarşılıqlı idi. Yəni prezidentin doğrudan da yəni O bu hadisələr onu millətə daha yaxşı tanıtdırdı. Birdən-birə onun həm çıxışları, həm qətiyyətli addımları. Amma eyni zamanda təbii ki, heç bir ağırlı ölkə başçısı öz gücünə, ordusuna atdığı addımların uğur gətirəcəyinə inanmadan bu işə getməz. Burada Azərbaycan hər hansı bir məğlubiyyət, amma özü deyir ki, biz bir gündə geri çəkilmədik. Amma hər hansı bir məğlubiyyət, deyək ki, çox böyük bir sarsıntıya gətirə bilərdi. Bizim dünya müharibələrinin təcrübəsindən çox belə acı təcrübələr, acı hadisələr var. Balkan müharibəsində, məsələn, türklərin, Osmanlının uduzmağının səbəbi olmuşdur birinci addımla. İki Osmanlı ordusu səhvən bir-birinə hücum eləmişdi. O düşmən qarşı tərəfi düşmən sayır və axıra qədər vuruşur indiki Bolqaristan ərazisində və bununla qırıldı. Balkanlarda ordu birdən-birə sarsıldı ordu və məğlubiyyət dalınca məğlubiyyət gəldi. Buna bənzər hadisələr bütün müharibələrdə ola bilər. Amma burada bütün addımlar o qədər dəqiq düşünülmüşdür ki, yəni bu masanın üstündə əvvəl bunlar hamısı hesablanmışdı. Bütün bu hücum, hamı gözləyirdi ki, Ağdamdan, nə bilim, bu Bərdə tərəfdən, bu tərtər buradan, hücumlar tərtərdən də oldu, amma buradan hücumlar olacaq. O, qarşıda böyük səngərlər və istehkamlar qurulmuşdu neçə illər ərzində xaricilərin köməklə. Amma Azərbaycan tamamilə ayrı bir taktika seçdi və həm ilk növbədə Dağlıq Qarabağ, indi Dağlıq Qarabağ da bizim ərazimizdir, bəzən deyirlər səhvəndə Dağlıq Qarabağ, biz öz ərazilərimizi azad elədik, bəs Dağlıq Qarabağ harada, o da bizim ərazimizdir. Amma ilk növbədə ermənilərin vaxtıkən yaşamadığı və güya bu fərq zonası kimi zəbt elədi, işğal elədiklər, torpaqlar azad olundu. Ki, beynəlxalq aləmdə heç bir söz-söhbət olmasın. Ondan sonra həm də bunlar onsuz da müəyyən Minsk qrupunun müəyyən layihələri, yəni razılaşmaları üzrə nə zamansa ermənilərin qaytarmağa söz verdikləri, amma qaytarmadıqları, ildənlə heç qaytarmaq üçün də olmadıqlarını da göstərdikləri rayonlardır. O rayonlardan və nəticə etibarla bugün Dağlıq Qarabağ Azərbaycan ordusunun ovcundadır. Belədir. Bu, əlbəttə, burada şübhəsiz indi neçə müddətdir qələbədən sonra biz bu barədə çox danışırıq və danışmışıq. Yəqin ki, hələ uzun müddətdə danışılacaq. Qələbədən sonra elə prezidentin atdığı addımlar, rayonlara səfərləri, onların özünün də çox ciddi həm xalqa, həm dünyaya bir mesajdır bu. Ciddi əhəmiyyəti var. Amma müharibə günlərində bir savaş meydanı vardı, bir də deməli ideoloji və məlumat savaşı vardı. İdeoloji savaşının ilk təməli onda qoyulmuşdu ki, Azərbaycandakı bütün siyasi partiyalarla bir anlaşma imzalanmışdı və Azərbaycandakı bütün siyasi qüvvələr, ən belə radikal sayılan müxalifətdə bu məsələdə hökumətin yanında olduğunu, ordunun və Ali Başkomandanın yanında olduqlarını bəyan eləmişdilər. İkinci bir cəbhədə o deyək ki, media cəbhəsi idi ki, bu da bu dünyada çox önəmlidir və bilirsiniz, dünyanın bir sıra ölkələrindən
Azərbaycana jurnalistler gelirdi. Ve üç növbədə prezident özü olarak cevap verirdi Ali Başkomandan kimi. O verişlerin her biri məncə dünyaya bir bu Cənubi Qafqazdakı vəziyyəti aydınlatmaq məqsədinin verilmiş bir dərsidir. Bir dərsidir ki, necə hardan gəlib, necə olub, qısa müddətdə, baxmayaraq ki, jurnalistlər silahlanıb gəlmişdilər və düşməncəsinə silahlanıb gəlmişdilər. Prezident çox asanlıqla onları tək silah eləyib və onların deməli, elə suallarından çıxış eləyib, nə qədər haqsız olduqlarını onlara başa salırdı. Və o həm bizim mətbuatda təsir elədi, həm də dünyada Azərbaycana qarşı gözlənilən bir çox hücumların mətbuatda qarşısını aldı. Hətta bizə düşmən olan Moskvanın deyək ki, televiziya verilişləri var. Axırda İlham Əliyevin deyək ki, belə gücünü etiraf eləməyə məcbur oldular. Hətta Paşinyanla heç müqayisə eləmədilər ki, o kim, bu kim. Bax, bu vəziyyətə gəldi. Şəxsi təcrübə də şübhəsiz belədir. Amma eyni zamanda şübhəsiz prezident tək deyil və tək yetişimdə qalib gələ bilməz. O xalqa, millətə söykənirdi. Millətə söykənir və dünən bizim büdcənin müzakirəsi idi, gələnin büdcəsinin müzakirəsi idi. Orada mən bu sözləri dedim, bir halda ki, prezident bu müharibədə xalqa söykəndi və xalqına etibar eləyərək, xalqının, əslində xalqını bu aşağılan, bu şeydən, işğalçılıqdan qurtarmaq üçün savaşlı vuruşdu. Gəlir bizim bütün hakimiyyət, hökumət orqanları da öz işlərini məhz xalqa xidmət istiqamətində qursunlar. Başqa bu xalq ki, bu qədər şəhid verib, bu qədər deyək ki, qəhrəmanlıqla vuruşub, bu qədər yaralısı var, itkini var və s. Hər bir gənc bir qəhrəman idi, hər bir əsgər bir qəhrəman idi. Burada heç istisnasız bir tərəddüdlə orduya gedən bir uşaq yoxdur. İndi belə tərəddüd eləyən nəsə heç kim yoxdur. Övladını itirən ailələr belə peşman deyil. Bu millətin qarşısında baş əymək lazım. Bu millətin qarşısında, bu millətin bütün ehtiyacları, qayğıları ödənilməlidir. O, hər kəs işləyir, ailəsini dolandırır öz yerində. Amma o şey ki, hökumətdən asılıdır. Onun, nə bilim, təqaidi, sosial qayğıları, onun, deyək ki, bizim bürokratiya labirintləri var. O labirintlərdən bu millət xilas olmalıdır. Bir dəfəlik bilməlidir ki, bilirsiniz, bu müharibədən sonra tam bir ayrı hava yaranmalıdır Azərbaycanda. O qələbə havasına uyğun. Bu il Qarabağ ilidir, bu il deyək ki, büdcəmiz deyilə Qarabağa istiqamətlənib. Hamı bu əhval-ruhiyyə yaşayır, yüksək əhval-ruhiyyə. Bu yüksək əhval-ruhiyyə bizim məişətimizin hər bir səhifəsində, hər bir köşəsində hiss olunmalıdır. Millətə peşmançılıq yaşatmaq olmaz. Sabir Məhəm, yeri gəlmişkən, müharibə getdiyi dövrlərdə xalq inanılmaz birlik nümayiş etdirdi. Bunu indi siz də qeyd etdiniz. Dəli. Təbii ki, müxtəlif zaman kəsiyində biz birliyimizin şahidi olmuşuq. Amma düşünürəm ki, belə görünməmişdik. Kənardan, doğrudan da çox möhtəşəm görünürdük. Yəni, bunu əslində bütün dünya da gördü, biz də bir-birimizdə gördük, hiss etdik. Sanki biz belə bir gecənin içində, onsuz da bilirdik Azərbaycanlıyıq, amma bir gecənin içində bir böyük bir ailəyə çevrildik. Yəni, hər birimiz bir-birimizi evimizin içində, arxamızda, önümüzdə, yanımızda, yəni gücümüz bir oldu. Biz bunu hiss etdik. Sizcə bu qələbənin əsas şərtlərindən biri də elə bu idi? Şübhəsiz əsas şərtlərdən biri bu idi. Ümumiyyətlə, müharibələr bilirsiniz də deyirlər, tarixlər bir padişahların, bir də müharibələrin tarixidir. Bəli. Padişahlar yazdırıb, bir də müharibələr yazılıb. Müharibələr faciədir, amma eyni zamanda bir sıra xalqların taliyində son dərəcə ciddi rol oynayıb. Müharibədən doğulan xalqlar var. Müharibədən yaranıb. Tarixi oradan başlayıb. Yəni ona görə də bu müharibə əlbəttə bizim üçün qaçılmazdı, bu olmalıydı. Gözümüzün qabağını deyirdi ki, süd danışıq yolu ilə torpaq qayıtmayacaq, qaytarmaq niyyətləri yoxdur və dünyanın nə BMT-nin qətnamələri nəzərə alınır. Bilirsiniz, bu savaşda Azərbaycan təkcə Ermənistan işğalına qarşı savaşmadı. Azərbaycan bir örnək göstərdi bütün dünyaya. Azərbaycanda haqsız zülmə məruz qalan xalqların, torpaqları işğal olunanların, böyük gücləri, dünya mafiyasının, imperialist, yeni imperializmin əlində əsir olan, əzilən xalqlara bir nümunə göstərdi ki, biz istəsək müqavimət göstərə bilərik. Və bilirsiniz, əslində millət həmişə bir olub. Xalq, bizim, məsələn, indi Azərbaycan türkləri deyək ki, Azərbaycan xalqı deyək, bütövlüklə türklər deyək,
Türk dünyası ilə əlaqələrimiz həmişə var və olacaq. Bu xalq özü-özlüyündə birdir. Qonşu ilə, indi baxın bizim içimizdə nə qədər etnik bölücülüklə məşğul olanlar olub, amma bu müharibə göstərdi ki, heç bizə nə qədər təsir eləməyib birbirimizə. O bir olan xalqı həmişə müəyyən siyasi iddialar, ondan sonra ya hökumətin apardığı yanlış siyasət, ya müxalifətin deyək ki, öz yerini, yönünü düzgün seçməməsi və bəzən müəyyən deyək ki, hakimiyyət ehtirası ilə səhvlərə yol verməsi, xalq arasında aparılan yanlış təbliğatlar, bütün bunlar adətən xalqın içində bölücülüyə, yəni şeylərə, müxtəlif cür düşünmək, o hələ düşünmək xalqın ağırlığı deyil ki, çoxlu fikirlər səslənə bilər, fikir müxtəlifliyi hələ xalqın ağırlığı demək deyil. Bizim xalqımız onsuz da birdir, həmişə bir olur. Amma bu müharibə biraz da birləşdirdi və prezidentin mövqeyi, bütün siyasi partiyalarla qurulan əlaqələr, birbaşa əlaqələr, hər biri ilə birbaşa əlaqələr və deyək ki, hər kəsin öz məsuliyyətini dərk eləməsi. Müharibə məsuliyyət dərkisi. Bu müharibə girirsənsə, dünyada baxın, indi Ermənistan nə gündədir? Nə gündədir? Bir, deyək ki, dövlət başçılarının 30 ildən bəri balaca Ermənistana bir qalibiyyət çələngi onların başına qoyan, sanki onlar cəzasız yaşayacaqlar. Bu, ola bilməz. Ola bilməz, sən başqasının torpağında indi dövlət qurmuşsan. Üstəlik, onun torpağının başqa bir parçasını da qoparıb, orada da dövlət qurmaq istəyirsən. Bu, dünya kar-kör deyil. Dünya elə hamısın kimi cəfəngiyyat o, kilsə ritorikası ilə və kilsə təbliğatı ilə yaşamır ki. Bu, tarix var, həqiqətlər var, üzə çıxır, görürlər və bu torpağını işğal elədiyin. Ondan sonra bugün də belə Fransa filan bu güclərinin hesabına güya daimi burada yaşayacaqsan iddiası bir gün iflasa uğrayacaq. Gecə-tez gərək Ermənistan bunu biləydi. Mən elə gəlir ki, orada tək-tək adamlar vardı, indi mən yazıçılarını filan görürdüm bəzilərin 92-91-ci illərdə görüş. Özləri təşəbbüs göstərmişdilər, görüşmüşdük. O vaxt, məsələn, bir Aşıq Bleyan gəlmişdi 71 millət vəkilinin imzası ilə ki, bizə müharibə lazım deyil, özüm əllimdir. Dedi ki, mənə deyir ki, Sabir bəy, elə bizim zədən deyirdi. Bu Qarabağ xılanı, nə bilim, bu Ermənistana rəhbəri eləyənlər, uşaqlar hamısı xaricdə çıxıb gedəcəklər, pulları var. Mən qalacaq, mənim şagirdlərim qalacaq, bu müharibədə mənim şagirdlərim, övladlarım öləcək. Düz deyirdi o adam. Elə onların övladları, onları o rəhbərlər nə var Ermənistənin fəlakətə sürükləyən? Amma ölən sadə ailələrin uşaqlarıdır, gələk bunu Ermənistan qabaqcadan görəydi. Görmədi və nəticəsini də indi görürsünüz. Aydındır. Sabir müəllim, təşəkkür edirəm gəldiyiniz üçün, çox sağ olun. Və qeyd etmək istəyirəm ki, biz xalqına, millətinə çox dərin sevgi ilə yanaşan Vətəndaş Əmrəliyi Partiyasının sədri, xalq şairi, millət vəkili Sabir Rüstəmxanlı ilə xalqımızın, millətimizin gücünü, birliyini, eyni zamanda prezidentimizin qətiyyətini müzakirə edirdik. Və qeyd etmək istəyirəm ki, bax, biz bu birliyin, bu gücün, bu gözəlliyin, yəni 2020-ci ildə yaşadığımız bu möhtəşəm zəfərin ən gözəlini, ən dəyərlisini təbii ki, dekabrın 31-i cənab prezident, canlı olaraq Dünya Azərbaycanlıların Həmrəlik Günü münasibəti ilə, eyni zamanda 2021-ci il, yeni ilin gəlişi münasibəti ilə təbrik mətnində artıq deməyəcək ki, bir gün biz torpaqlarımızı işğaldan azad edəcəyik. O sadəcə olaraq deyəcək ki, Qarabağ Azərbaycandır, Qarabağ azaddır. Və bu qələbəniz mübarək və bu çox gözəl bir təbrik olacaq. Təşəkkür edirəm izlədiyiniz üçün. Çox sağ olun Sabir müəllim, siz də sağ olun, salamat qalın, gözünüz realda olsun.